Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Əmlakcaz komandası sizləri yenidən İstanbuldan salamlayır. İstanbulun Beylikdüzü ərazisində, metrobüsün yaxınlığında, mərkəzi yerə yaxın gördüyünüz bu qapalı kompleksdən sizlərə çox əlverişli şərtlərlə mənzil təqdim etmək istəyirəm. Kreditlə və ucuz mənzil axtaranlar, hansı ki bizə direktdə, kommentariyada və WhatsApp-da bizə yazanlar üçün bu mənzilləri mən təqdim edəcəm. Buyurun yollanaq, mənzillə tanış olaq. Daha sonra sizlərə qiyməti və mənzillərin tam məlumatını qeyd edəcək. Bura isə binanın giriş hissəsidir. Gözləmə zalı kimi burada hazırlanıb. 3 lifti var. Hal-hazırda mənzilin koridorundayıq. 90 kvadrat metrlik qanuni 3 otaqla. 2 artı 1 mənzildir. Başlayaq qonaq otağından. Çox işıqlı bir qonaq otağıdır. İki tərəfdən vitraj pəncərə ilə əhatə olunub. Eyvanı birbaşa mərkəzi yollara baxır. Qonaq otağı təqribən 30 kvadrat metr təşkil edir. Bura mənzilin mətbəxi deyir. Qeyd edim ki, kredit şərtini mən sizə qeyd edim. 35-40% ilkin ödəniş ödəmək şərti ilə hazır tam yaşayışlı, kubçalı, tapulu binada belə təmirli mənzilə sahib ola bilərsiniz. Və əlavə 2 yataq otağı, 1 sanitar qovşaq. Cəmi 12 mərtəbəli binadır, 24 saat mühafizə sistemi var. Binanın gördüyünüz kimi həyətində hovuzu, yayda, yəni burada çimmək, istirahat etmək üçün hovuz, fitness mərkəzi və s. və ilaxı. Bura isə kompleksin daxilində yerləşən idman zalıdır. Sakinlərin yaşayışı üçün yaradılmış bir şərait. Bura isə mənzilin yataq otağından olan eyvanıdır və eyvandan olan mənzərə. Beləliklə, İstanbulda Beylikdüzü metrobüsün yaxınlığında yaşayış kompleksi, qapalı bir kompleksdə kredit şərti ilə sizlərə 2 otaqlı, 3 otaqlı və 4 otaqlı mənzillər təklif edirik. Ətraflı məlumatı aşağıda qeyd edəcəm.